Salam millət, xoş gördük həşəsi. Mən sizə bu günləri çox pis bir xəbərlə gəlmişəm. Bu pis xəbər Binance P2P-nin bağlanması ilə əlaqəlidir. Videomuzu keçməmişdən əvvəl kanala abunə olmağı, videonu bəyənməyi və şərh bölməsində fikrinizi bildirməyi unutmayın. İndi isə keçid alaq videomuza. Videonun əvvəlində dediyim kimi Binance martın 31-də konkret olaraq P2P cash zone bağlayır. Yəni artıq belə bir bölümü olmayacaq. Və martın 25-nə dək biz bu bölmədən istifadə edə biləcəyik. 25-dən sonra isə dondurulmuş olacaq. 31-də isə tamamilə qaldıracaq. Və bunun əvəzinə nə gətirəcəyi ilə bağlı heç bir məlumat yoxdur. Belə olan halda isə biz avtomatik bank kartlarından istifadə edərək ora pul göndərmə və pul çıxartmağa üst tutacağıq. Təbii ki, Azərbaycanda bu sərf etmir. Çünki yüksək dərəcəli komissiyalar tutur banklar və ona görə də biz alternativ yollar tapmalıyıq. Mənim üçün alternativ yol Bitget kimi birjalardan istifadə etməkdir. Bunu da bildirim ki, kimsə Bitgetə qeydiyyat etmək istəsə, açıqlama bölməsində linkini qoyacağam. Mənim linkimlə qeydiyyat edən insanlar spotdan və futuresdan daha az komissiya ödəmiş olacaqlar. Və biz Bitget üzərindən də dollarımızı alıb digər birjalara transfer edərək, yəni istədiyimiz kimi, yəni yenə də öz əməliyyatlarımıza davam edə bilərik. Əgər hansısa bir coin misal üçün Binance-da var, amma Bitget-də yoxdursa, yenə də yəni dediyim kimi, buradan USDT-ni göndərirsən Binance-ə, əməliyyat aparırsan və yenə təkrar göndərirsən Bitget-ə və oradan P2P ilə nağdlaşdıra bilərsən. Orada çox cüzi komissiyalar tutacaq, yəni böyük məbləğlər tutmur. Ona görə də narahatçılıq yoxdur. Amma Binance-ın özünün konkret özü P2P-ni ləğv etməsi bizim üçün biraz işimizi dolayı yola aparır. Yəni vaxtımızdan almış olur. Olsun, problem yoxdur, amma bildirdikləri kimi, yəni faktik olaraq ki, dillə bitişli pulların yuyulmasına görə biz bu addımı atmış oluruq. İndi bu konkret olaraq hansı gücün, hansı qüvvənin təsiri ilə baş verib, onu da mən deyə bilmərəm. Amma yenə də bizim üçün mənfi bir xəbərdir. Və siz fikirləşirsiniz ki, mənim Binance-da yüklü pulum var və bunu P2P-nə çıxardanda kartıma gələndə dövlət məndən hesabat istəyər. Əgər belə bir narahatçılığınız da varsa, siz konkret qeyri-sahibkarlıq üzrə VN açdırıb əməliyyatlarınızı tam azad və rahat şəkildə həyata keçirə bilərsiniz. Əgər böyük məbləğlərlə əməliyyat aparırsınızsa. Yəni qısa məbləğlə işləyən adamlar 5-10 dollarla yəni onlara o qədər vacib deyil. Yəni P2P ilə əvvəlki kimi işləyən görə bilərlər. Amma sən narahatsansa ki, dövlət məndən hesab soracaq. Hesabın sorulmaması üçün vergi ödəyib bu işlərə rahat davam edə bilərsən. Yəni qanuni eləsəz daha yaxşı olar. Etməsəz də yenə də öz işinizdir. Nəticə etibarilə bütün məsuliyyət sizin üzərinizə düşür. Belə əlavə də nəsə olsa, yəni kimisə nəsə qaranlıq qalsa, Telegramdan və yaxud da ki, buradan şərh bölməsinə yazaraq fikirlərimi bildirə bilərlər. Mən hamıya da tək-tək cavab vermiş oluram həmişə. Bu qədər. İnşallah növbəti videoda görüşərik. Sağlıqla qalın.